Verilişin sponsoru Rosko ət və ət məhsulları. Möcüzə ləzzətlər başlayır. Ərzaq təminatımız Favorit Marketdə. Favorit Marketdə təbiətdən birbaşa gələn meyvə və tərəvəzlər, yeni kəsilmiş ət və ət məhsulları, xüsusi reseptlərlə hazırlanan un məmulatları bölümü də fəaliyyət göstərir. Ünvan Bakı şəhəri Yasamal rayonu Haqverdiyev küçəsi 574. Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Möcüzə ləzzətlər verilişi efirdədir. Xoş gördük hər birinizi və biz mətbəximizdə dadlı təamlar hazırlayacağıq, maraqlı reseptlər deyəcəyik və eyni zamanda dəyərli məsləhətlərimiz olacaq. Və öncə istəyirəm, baxın, masamızın üzərindəki çiçəklərə görə Felicity Gül Salonuna öz təşəkkürümü bildirim. Siz də sərfəli qiymətli çiçək almaq istəyirsinizsə, gül çələngi əldə etmək istəyirsinizsə, Felicity'yə yollanacaqsınız və bizim mətbəx jurnalından istəyirəm danışım. Bizim mətbəximizdə hazırlanan yeməkləri bax bizim mətbəx jurnalında tapa bilərsiniz. Abunə ola bilərsiniz 012 437 28 10 sayılı telefon nömrəsinə zəng edərək. Və mətbəximizdə kulinarlarımız var. Onları da salamlayacağım. Deməli, kulinarlarımızdan biri üzüm restoranından gəlib, digəri isə yaban restoranının kulinarıdır. Əskər və Sədaqət. Sədaqət şirniyyat hazırlayacaq üzüm restoranından gəlib. Deməli, Əskər isə yaban restoranından gəlib. İsti yemək hazırlayacaq və hər ikisini salamlayıram, xoş gəlmişsiniz deyirəm. İndi ikisindən danışacağım, görək nələr hazırlayacaqlar və telefon nömrələrini deyim. Yaban restoranının telefon nömrəsi 012 541 22 67, üzüm restoranının telefon nömrəsi 055 532 0044. İstəyirəm sponsorumuzdan danışım. Sponsorumuz halal sertifikatlı Rosko ət və ət məhsullarıdır. Ən keyfiyyətli xam maldan istifadə olunur. Hazırlanmasında gigiyenik qaydalara tam riayət olunur. Bax, biz mətbəximizdə Roskonun məhsullarından istifadə edirik. Sizə də tövsiyə edirik ki, alasınız və uşaqlarınız çox sevəcəklər Roskonun kalbasa və sosislərini. Və istəyirəm, təşəkkür eləyim kimə? Təşəkkür eləyirəm. Əlbəttə, biz mətbəximizdə ərzaqlarımızı Favoritdən alırıq və Favoritə təşəkkür eləyirəm. Belə keyfiyyətli məhsullara görə, keyfiyyətli məhsul, sərfəli qiymətlə məhsul almaq istəyirsinizsə, əlbəttə Favoritə yollanacaqsınız. Təşəkkürlər Favorit. Və istəyirəm, soruşum Əskərdən, bugün nə hazırlayacaq? Masanın üzərində balıq var, biberlər var, limon var, pomidor var. Nə hazırlayacaqsınız? Bugün yeməyimiz balıq yeməyi olacaq, farid qızartma olacaq, tərəvəzlərlə. Farid? Qızıl balıqdır. Deməli, qızardacaq tərəvəzlərlə. Onda ustamız başlasın etsin və tamaşaçılarımız da görəcəklər ki, Əskər nə edir. Bu yumurta? Tuna salatın. Tuna salatınındır. Hə, Fuad doktor hazırlayacaq tuna salatı. Görək necə hazırlayır. Sədaqət xanım isə bizim üçün şirniyyat hazırlayacaq. Nə hazırlayacaqsınız? Bugün biraz fərqli olacaq. Duzlu peçeni hazırlayacağam. Duzlu, şüydü peçeni. Nə lazımdır onu? İlk dəfə də eşidirəm. Duzlu, şüydü peçeni eşitmişsiniz əziz xanımlarımız? Mən eşitməmişəm, ilk dəfə də eşidirəm. Yəqin ki, heç dadmamışam da. Dadmış olsam, indi baxacam. Ola bilsin ki, adı fərqlidir. Ərzaqlar gedir. Demək, kərə yağı, pesok, duz, qabartma tozu, duru yağ, qatıq, yumurta, su, bir də şüyddən istifadə olunacaq. Yəni, dadı da duzlu olur. Necə? Duzluluq hiss olunur dadında. Bəli. Çayla içmək olur onu? Olur, baxır. Baxır, zövqə görə. Aha, indi qoy hazırlasın Sədaqət xanım. Baxaq görək o duzlu peçenyalar, şüydlü duzlu peçenya nədir elə. Başlayın Sədaqət xanım, sonra yaxınlaşacağım, siz izah eləyərsiniz ki, nəyi nəyə qatdınız. Və gəlsin kim? Gəlsin Fuad doktor. Gəlsin Fuad doktor və görək o bugün bizim üçün nə hazırlayacaq və xoş gördük sizi və hansı dəyərli məsləhətləri olacaq. Fuad doktor. Tamaşaçıları salamlayıram. Hamısı sağlıqlı günlər, gözəl günlər arzulayıram. Nə hazırlayacaq? Salam Azərbaycan. Nə hazırlayacaqsınız?
Nə hazırlayacaq? Bəli. Bugün də çox gözəl bir salat hazırlayacaq Zamirə xanım. Bəli. Belə deyək də, bu əslində bu salat belə deyək çox doyumlu və iştahını aradan götürən bir salatdır. Əslində bu yəni salatdan iştahsızlıq yaradır. Yəni doyma hissini artırır, doymamızı normallaşdırır və normal bir salatdır. Bəli. Bu əsasən bu salatı belə deyək də çəki verdiyimiz zaman, arıqladığımız zaman deyil. Məsələn, arıqladıqdan sonra o çəkini qalmaq üçün, yəni artıq çəki almamaq üçün bu salatdan rahat şəkildə istifadə edə bilərlər. Salatın tərkibində olan ingrediyentlər, mən əminəm ki, bizim insanlarımızın çox bəyənəcəyi ingrediyentlərdir. Bunun tərkibində göbələkdir, tərkibində ton balığıdır. Bəli. Ton balığı, yalnız ton balığı buradan səslənim də insanlara buradan bilsinlər. Ton balığının yağıdır, tərkibində sudur, onlardan istifadə eləməyəcək, onu boşaldacaqsınız. Yaşıl soğan olacaq, 2 ədəd də qaynanmış yumurta olacaq. Göbələkləri pişəcəksiniz? Göbələklər pişəcək, bəli. Qızaracaq yoxsa suda? Yəni, yox, az bir yağda, birincisi yağsız əlavə edəcək, tavada onu qızdıracaq bir balaca, sonra bir balaca az yağ istifadə edəcək və göbələklər doğranacaq? Bəli, doğranacaq. Həmin o yağda belə rəqs eləyəcəklər. Göbələklər rəqs Bəli, edəcəklər. rəqs Biz də burada göbələklərin rəqsinə baxacağıq. Sağ sol, salatın dadını qoyuruq, göbələk rəqsi tuna balığı ilə. Bəli, bu da məndən sizə bir ərmağan olsun, göbələk rəqsi olacaq bu günləri. Mən də Fuad doktor, bugün əziz körpələrimizə bir şeylər hazırlamaq istəyirəm. Əslində, maraqlı bir yemək olacaq. Mən əminəm ki, bizim körpələrimiz sevəcək, analarımız yəni bu resepti bildiklərinə sevinəcəklər. Çünki hər dəfə uşaqlara qalırıq ki, nə bişirək, ağız dadları dəyişsin. Belə deyək də, yemək arası tez başa gələn bir yeməklər hazırlayaq, düzdürmü? Və düşünürük, nə edək? O, nə edəyi düşünəndə, baxın, mənim bu hazırladığım yeməyi xatırlayın və hazırlayın sizdə. Çox asandır, tez başa gələn bir yeməkdir, sobada bişəcək. Və Fuad doktor, düşünürəm ki, siz göbələkləri doğrayın, tavaya əlavə edin, sonra bu masanı verin mənə, mən öz yeməyimi hazırlayın və sonra siz ərzaqlarınızı bir-birinə qatın. Olar? Buyurun, olar, amma mən sizin sözünüzdə bir şey də demək istəyirəm də, buradan çox gözəl bir məsələyə toxundunuz. Xanımlar, analar, çalışın uşaqlarınızı siz evinizdə hazırladığınız yeməklərdən də uşaqlarınız istifadə eləsinlər. Yəni, məktəbə gedəndə və ya hər hansı bir tədbirə getdikləri zaman, kurslarda olduğu zaman, gəzintiyə getdiyi zaman evdə hazırlayın və o hazırladığınız yeməkləri uşaqlarınıza bayırda olduğu zaman onlardan istifadə edin. Gəlin, mən doğrayım göbələkləri, Fuad doktor, yardımcı olum sizə. Siz tavanı yerləşdirin, çünki mən onsuz da... Yox, əgər göbələk doğrayırsa, tavanı da yerləşdirin də. Nə olar ki, yardımcı olursunuz da mənə, Fuad doktor, yardımcı olursunuz da. Gördünüz, xanımlar və cənablar. Zamirə xanım mənə göbələyi, tavanı yerləşdirmək. Necə doğrayım? Aha, xırda-xırda doğrayacaqsınız. Kub şəklində xırda? Hə, xırda-xırda. Lap xırda yoxsa? Fuad doktor, göbələk çünki, bəlkə belə eləyim də, bax belə. Çünki bu onsuz da tavada pişdiyi zaman öləcək axı, Fuad doktor. Ölməz, heç bir şey olmaz. O salatdır, qoy xırda-xırda olsun, heç bir şey olmaz. Bəsdir. Ağızda hiss olunsun da bir göbələk yeyirik. O olacaq, orada çoxlu göbələk var. Ən əvvəl dediyimiz kimi göbələklər xırda-xırda doğranılır, Zamirə xanımla doğradığı kimi. Yumurtalar bişib. Qaynanmış yumurtaları da doğrayacaq. Sonra da vəssalam, göbələkləri əlavə eləyəcəyik. Ən əvvəl da Zamirə xanım dedi, mən tavanı qoyum ora. Hanı mən tavanı tapa bilmirəm. Bax, buradadır tavalar. Gözəl bizim prodüserimiz hanı tava. Ya Allah. Və o yumurtalar deyəsən bişib. Yumurtalar bişib. Bəsdir, Fuad doktor. Burada nə? Bəsdir, əlbəttə bəsdir. Bax, o göbələ yumurtanı götürüb qoyun da, Fuad doktor. İndi ustamız da yardımcı olar.
göbələklərin bişməsinə. Çünki mənim artıq burada işim olacaq və... Amma xırda. Fuad doktor, bunlar çox xırda olacaq bişəndə. Çox uzun saxlayırsınız. Mənə davam eləməyin də. Hər halda bu mənim reseptimdir. Xırda, tamam. Yaxşı, əsəbləşmə. Niyə əsəbləşirsiniz? Aha. Gözəl. Usta, bir dənə o yumurtalar bişibsə götürün də. Pişər də indi. Sədaqət xanım, siz nə etdiniz? İzah eləyin də, zəhmət olmazsa. Mən yaxınlaşa bilmədim sizə. Demək, bütün ərzaqları ardıcılıqla... Hə, hansını? Siz deyin. Yağı, yumurtadır, hər bir... Fərqi yoxdur da hansını? Fərqi yoxdur. Ən axırda sonda unu tökürük. Aha. Və miksirdən yenə də istifadə... Ələ yapışmayan xəmir. Yox, əllə yoğrulur. Əllə yoğururuq. Bəli, ələ yapışmayan bir xəmir olur, yumuşaq. Deməli, ərzaqları əziz xanımlarımız bir-bir əlavə edirsiniz. Fuad doktor, çox deyil bu göbələk. Çox deyil. Onu yavaş-yavaş qovuracağıq biz, qızartmayacaq qovuracağıq. Ən əvvəl yarısını əlavə edirsiniz, Zamirə xanım, tavaya. Tavamız qızdır deyəsən, qızır, əla. Əziz xanımlarımız, baxın, ərzaqlar menyuda göstərilir. Hamısını deyil. Bildim, Fuad doktor, bildim. Ərzaqlar bir-bir əlavə olunur, o peçenyanın ərzaqları menyuda göstərilir. Siz bizim ekranlarda menyunu görəcəksiniz. O ərzaqlar əlavə olunduqdan sonra baxın, ələ yapışmayan bir xəmir yoğrulacaq və o ələ yapışmayan xəmiri indi görək Sədaqət xanım nə edəcək. Nə edəcəksiniz Sədaqət xanım? Halqalar, şariklər elənəcək. Aha, deməli dairəvi halda kündə kimi. Xırda kündələr eləyəcək Sədaqət xanım. Yumurtalanıb sobaya qoyulacaq. Üstü yumurtalanıb sobaya qoyulacaq. Bax, bu qədər asan, başa gələn bir yemək olacaq. Mən isə nə edirəm, əziz xanımlarımız? Bir qab götürürəm. Deməli, 2 pomidor, 1 biber. Doğrayıram bunları. Fuad doktor qoydu tavanı və hamısını əlavə edə bilərsiniz artıq. Əlavə edin də o göbələkləri qızsın. Pomidorları doğrayıram əziz xanımlar və sonra biberi də doğrayacağım. Və inanın ki, övladlarınız çox sevəcəklər, bax bu yeməyi. İndi özünüz görəcəksiniz, biraz fərqli, qeyri-adi bir yemək olacaq. Yəni, bir çox ərzaqlardan istifadə edə bilərsiniz. Sadəcə olaraq mən bugün, bax, bunları seçdim və göyərtilərdən də istifadə edə bilərsiniz. Fuad doktor, darıxmırsınız? Yox. Yox? Və biber. Ustamız isə biberləri, rəngli biberləri doğrayır. Heç doğraya bilmədim də. Görürsünüz ustamız necə doğrayır, əziz xanımlarımız. Yoxsa mənim kimi. Tava qızdı. Qızır. Qızır hələ. Fuad doktor, bizə tamaşaçı sualları da var. Və istəyirəm o tamaşaçı suallarını da sizə ünvanlayım. Baxın, burada artıq göbələklər rəqs eləməyə başlayır. Bax, göbələk rəqsi belə olur. Fuad doktor, bunları da əlavə edin də artıq tavanı... Eləyəcək, darıxmayın. Tava böyüdür də. Tələsməyin, Zamirə xanımı. Darıxmayın. Olsun, siz deyən olsun. Verilişin sponsoru
Rosko ət və ət məhsulları. Möcüzə ləzzətlər reklamlardan sonra davam edəcək.